Geçen biraz farklı mövzuya. Belki de ürək açan olmayacak ama bu farklı. Ötən ilin 11 aya ərzində Azərbaycanda 15 mindən çox boşanma hadisəsi qeyd alınıb. Bəli, ümumiyyətlə, elə dünyada olsun və Azərbaycanda olsun son günlər belə deyək, biraz sürətlənir bu proses, dağılan ailələrin boşanmaların sayı xeyli artır. Sual yaranır, nə ilə bağlıdır bu? Hansı səbəblər var ki, bu boşanmaların sayı artır? Məişət zorakılığı iki yerdə durur. Bu ola bilər, ola bilər ki, maddi durum yaxşı deyil. Bir çox hallarda biz bugün elə sosial mediyadan danışırıq, xəyanət halları. Doğrudur. Xəyanət halları. Bütün bunlar gətirib çıxardır bax, bu boşanmaların sayının artmasına. Daha dəqiq araşdırmanı, detallı araşdırmanı və sürətlən edək. Ailə qurulduğu gündən hər bir insan öz kiçik dövlətini qorumağa çalışmalıdır. Bəs görəsən, ailə quran şəxslərin hamısı bu məsuliyyətli vəzifənin öhdəsindən gələ bilirmi? Çox təəssüf ki, bu sualın cavabı heç də ürək açan deyil. Son illər dünyada, eləcə də Azərbaycanda boşanmaların sayı durmadan artır. Belə ki, ötən ilin yanvar-noyabr aylarında 50 mindən çox nikaha daxil olma, 15 mindən artıq isə boşanma halları qeydə alınıb. Boşanmaların sayı 1,5-dən 1,7-yə, nikahların sayı isə 3,5-dən 5,5-ə qədər artıb. Ailə daxili narazılıqlar, ailəyə üçüncü tərəfin müdaxiləsi, qısqanclıq və digər xüsusilə də ilkin nikah dövrlərində, yəni gənclik nikahın ilk dövrlərində, nikahın ilk dövrlərində tərəflərin, partnyorların bir-birinə güzəşdə getməməsi və yaxud da ki, bir-birinə qarşı sərt təpki göstərməsi və müəyyən bu səbəblərdən əsasən boşanmaların faiz dinamikası artımı özünü göstərir. Amma biz digər ölkələrlə müqayisə eləsək, bizə qonşu və yaxud da ki, Avropa ölkələrlə müqayisə aparsaq, bu heç də o demək deyir ki, Azərbaycanda boşanmalar pik vəziyyətdədir. Çünki Avropa ölkələrində bu həddən artıq yuxarı səviyyədədir. Azərbaycanda boşanmaların səbəbləri arasında ilk yeri məişət zorakılığı tutur. Bundan başqa xəyanət, maddi durumun yetərli olmaması boşanmaları gətirib çıxarır. Psixoloq Aidə Sübhanın sözlərinə görə, boşanmaların səbəbkarı kimi yalnız bir cinsi günahlandırmaq düzgün deyil. Boşanmanın qarşısını almaq üçün isə mütəxəssislərə müraciət etmək daha düzgündür. Bunlar hamısı bu pandemiya dönəmində insanların psixoloji baxımından yanması, yüklənməsi, emosional durumlarında olan dəyişikliklər və sözün açığı əsəbilik durumunda yaşanılan krizlər, belə desə, ümumi sinir sistemində baş verən atakalar burada çox ciddi rol oynadı. Biz daha çox pandemiya dönəminə yaxın qurulmuş ailələr arasında boşanmaların sayını görürük. Səbəbləri aradan qaldırmağa çalışmayıb, problemi ayrılmaqla həll etməyə qərar verərkən valideynlər düşünməlidir ki, bu boşanmalar onların yalnız ailəsinin dağılması ilə nəticələnmir. Bu həm də ailədə böyüyən uşağa da psixoloji baxımdan mənfi təsiri göstərir. Nilufər Səlim, Ramil Qoca, Teli Səhər. Məsələ nədən ibarətdir? Bir qız qaçırmanın cinayət olmağı üçün orada mütləq qaydada qaçırılan şəxsin iradəsinə zidd olmalıdır. Var qoşulub getmə el arasında demək, var qız qaçırma. Qoşulub getmə o deməkdir ki, şəxsin özünün iradəsi var, donum ailə üzvləri buna razılıq vermirlər həmin bəylə ailə həyatı qursun. Bu həmin bəylə 18 yaşı tamam olub da 18 yaşının yuxarıdır. Bircə öz yaşayış yerlərini seçə bilər və orada yaşaya bilər. Bunun artıq etik tərəfləri var, əxlaqi tərəfləri var, amma hüquq baxımından 18 yaşın yuxarı şəxsi azaddır və o bircə yaşayacağı şəxsi, ailə həyatı quracağı şəxsi qanun özü müəyyən eləmək hüquqına və ixtiyarına malikdir. Lakin bir əməlin konkret olaraq adam oğurluğu olması üçün, yəni qız qaçırmanın adam oğurluğu olması üçün mütləq qaydada həmin qaçırılma hərəkəti həmin xanımın iradəsinə zidd olmalıdır. Yəni, xanım həmin şəxslərlə bircə harasa getmək istəməməlidir. Yəni, bu istək və onun iradəsinə zidd olan hərəkətlər olduğu təqdirdə ona cinayət hüququ qiymət verilə bilər. Verilə bilər ona görə deyirəm ki, bu artıq şəxsin valideynləri və özü tərəfindən şikayət əsasında Cinayət Məcəlləsinin 144-cü maddəsi ilə, adam oğurluğu maddəsi ilə deməli cinayət işi başlanılır və həmin cinayət işinin ibtidai sintaqında artıq müəyyən edilir ki, bu hərəkətlər qaçırılan şəxsin iradəsinə zidd mi aparılıb, yoxsa onun könüllü istəyi ilə mi getmək baş veribdir. Burada iştirak edən şəxslər, məsələn, biri maşın sürür, digəri qızı qaçırma. Burada əgər cinayət tərkibi varsa, onların əməli iştirakçılıqla qiymətləndirilir və artıq o qabaqcadan bir qrup əlbir olmuş şəxs və yaxud da ki, əlbir olmuş şəxs tərəf, bir qrup şəxs tərəfindən törədilməyi məhkəmə tərəfindən və o cümlə ibtidai istintaq orqanı tərəfindən hüquqi qiymət verilir.